Böyle yollardan danışmışken, yol infrastrukturunun inkişafı istiqamətində həyata keçirilən işlerin nəticəsi olarak avtomobil yollarının tikintisi, yeniden qurulması ve təmiri ilə bağlı işler ildən ilə artır. Paytaxt Bakı ilə yanaşı regionlarda da məhz yol infrastrukturu ilə bağlı işler devam etdirilir. Bu dəfə Salyanla bağlı görülən işleri təqdim edəcəyik. ...140 minə yaxın əhalisi olan Salyan rayonunda yararsız olan kənd yollarının təmiri devam etdirilir. Növbəti belə yol təmiri Salyanın Xurşud kənd yolunda aparılır. Xurşud kəndini rayon mərkəzi ilə birləşdirən bu yol uzun illərdir qəzalı vəziyyətdə idi. Bu da yerli sakinlər üçün olduqca çətin vəziyyət yaradırdı. Belə ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 7 nömrəli magistral yolların istismar idarəsi yolun əsaslı təmirinə başlayıb. 2 aya yaxındır burada iş edir. Deməli, hal-hazırda Xurşud layihəsi üzərində işləyirik. Tamamız deməli, örtüyün aplayı işləri aparılır. Asfalt beton örtüyün aplayı qoyulur. Bizə elə gəlir ki, iş bu cür inşallah davam eləsə, haradasa iyun ayının axırına qədər bütün işləri tamamlamış olarıq. İmumi uzunluğu 11 kilometr olan Xurşud kənd yolu 4-cü texniki dərəcəyə uyğundur. Yolun yatağı 10, asfalt beton örtüyünün eni isə 6 metrdir. Əsaslı təmir olunan Xurşud kənd yolunda bütün su ötürücü borular və drenaj sistemləri tamamilə dəyişdirilib. Bu məqsədlə 55 ədəd borudan istifadə olunub. Bundan başqa yol üzərində olan körpülər də yenilənib. Yolun təmiri həm də kənd təsərrüfatının inkişafı üçün aktual olduğundan sakinlərin hədsiz sevincinə səbəb olub. 20 ilə yaxın idi ki, yani bu yoldan həddindən artıq əziyyət çəkirdik. Haradasa 2 aydır ki, başlayıblar yolu bərpa eləməyə. Allaha müşkür, belə hər şey qaydasında. Allah dövlətimizdən razı olsun. Bizə yol çəkirlər, çox sağ olsunlar. Bu da yani kənd təsərrüfatının inkişafında öz yolunu göstərəcək. Öz minnətdarlığımızı bildirmək istəyir ki, bizə yani qeydimizdə qalıb yolumuzu çəkirlər. Doğrudan da çox çətinliklər idi, gedib gəlmə çətin idi. Maşın, taksilar, yatlar gelmirdiler, gitmirdiler. Çok berbat haldeydi. Allah prezidentimizin canı salamat eylesin. O bize hemşe, kaygı, kömek gösterip. Yolun təmiri tam bitenden sonra üzerinde yol nişanları ve avtobus dayanacaklarının quraşdırılmasına başlanacak. Hemçinin yol xətləri çekilecek. Layihaya esasen növbəti belə esaslı təmir işleri Salyanın daha 3 kənd yolunda devam etdiriləcək. Bunlar yuxarı Noxudlu, aşağı Noxudlu ve aşağı Kürkənd kəndi yolları olacak. Layihaya salınan yollar ümumilikdə 6000 nəfərdən çox əhaliyə xidmət edəcək. İsmail Cəfərli, Kürçaylı Məmmədov, Salyan.